Rusya'da yaşayan Azerbaycanlı rəssam, heykəltaraş Aydan Salahova koronavirus şübhəsi ilə karantinə alınıb. Bu barədə Aydan Salahova şəxsi Facebook hesabında paylaşım edib. Buna səbəb onunla eyni reisdə uçan, koronavirusa yoluxan sərnişin tapılması olub. O bildirib ki, İtaliyadan Rusiyaya qayıdarkən havalimanından alınaraq xəstəxanaya yerləşdirilib. Aydan Salahova həmin reisin bütün sərnişinlərinin karantinə alındığını deyib. Qeyd edək ki, Aydan Salahova Azərbaycanlı məşhur rəssam Tahir Salahovun qızıdır.